Şamaxıda ağır yol qəzası baş verib. Şamaxıda ağır yol qəzası baş verib. Hub TV Sfera Azostinadan xəbər verir ki, hadisə noyabrın 16-sında saat 20:30 radələrində Bakı-Şamaxı-Yevlax yolunun Şamaxı rayonu ərazisindən keçən 108-ci kilometrliyində qeydə alınıb. Azərişığın vəzifəli əməkdaşı 1990-cı il təvəllüdlü Əkbərli Emil Rafayloğlunun idarə etdiyi Chevrolet Cruze markalı avtomobil idarə etmədən çıxaraq dərəyə aşıb. Nəticədə sürücü, avtomobildə olan sərnişinlər, sürücünün həyat yoldaşı 2000-ci il təvəllüdlü Əkbərli Suğra Mirağa qızı və 2020-ci il təvəllüdlü oğlu ağır xəsarətlər alıblar. Xəstəxanaya yerləşdirilən 22 yaşlı Suğra Əkbərli bir neçə saat sonra vəfat edib. Əldə etdiyimiz məlumata görə İsmayıllı rayon sakini olan Əkbərli son günlərədək Azərişıq ASEC-nin Şimal-Qərb Regional Enerji Təchizatı və Satışı İdarəsinin Oğuz rayon şöbəsinin rəisi vəzifəsində çalışıb. O, bir neçə gün əvvəl işdən çıxıb və Bakıya təyinat alıb. Hadisə də vəzifəli şəxs ailəsi ilə birgə Bakıya gələrkən baş verib. Faktla bağlı araşdırma aparılır.